Yenidən Yazıçılar Birliyinin sədri seçilən xalq yazıçısı Anar jurnalistlərin suallarını cavablandırıb. O, Yazıçılar Birliyinin növbəti 5 il üçün fəaliyyətindən danışıb. Planlama yenidən gedəcək, yoxsa islahatlar gedəcək, yoxsa tamam struktur dəyişəcək? Yox, struktur dəyişdiyi olmayacaq, islahatlar gedəcək. Ədəbiyyatın namına, inkişafı namına hər şey edəcək. Mən aparmırdım cürası, mən deyə bilmərəm sizə bari. Anar mən, şəxsən sizin özünüzün hansı yeni fikirləriniz var mı? Bax, yenidən seçilmiş. Təbii ki, var, təbii ki, var. Yaxşı olar ki, siz bax, sual verməmişdən əvvəl mətbuatı izləyəsiniz. Ədəbiyyat qəzində mənim Əsəd Canicərlə müsahibəm çıxıb. Orada mən izah edirəm ki, niyə mən bu səfərdə istədim seçilməyə? Çünki görüləsi işlər var. Yazıçıların mənzilləri olan binanın tikilməsi, Şüvəlandakı yaradıcılıq evinin təmirinin qurtarması, Şabranda şəhərciyin salınması, bu işləri mən başlamışam və mən də bunu bitirmək istəyirəm. Bu işlər görəcək. Bəli, 35 ilin içində 2 dənə müharibə olub və çoxlu hadisələr olub. Onları da yəqin ki, siz eşitmişsiniz, bilirsiniz, xəbəriniz var. Bir dənə vətən müharibəsi xəttinin davam etdirilməsi Yaşılar Birliyində. Vətən müharibəsi haqqında bizim əsərlər çıxacaq, bundan sonra da o vacib mövzularımızdan biridir. Və ədəbiyyatımız ona böyük əsərlər güman edirəm ki, həsr edəcək. Qurultaya 200-300 min vəsaitləri doğrudur. Onun üçün gizlən soruşur, maliyyə işlərindən bağlıdır. Həmən seçkilərin açıq seçilməsi sizcə nə qədər doğrudur? Məncə doğrudur, çünki gizli şeydə, gizli səs vermədə pozan qoçaqlar çox olur. Onların cəsarəti çatmır ki, açıq səs vermədə öz kirəni bildirsinlər. Açıq səs vermə ən demokratik bir səs vermədir və bu da bizim nizaməmizə daxildir. Biz nizamnamənin əsasında bunu aparırız. Bir də anamə, nizamnaməni gedir. Nizamnamə qalır yoxsa dəyişəcəksiniz? Yox, hələ heç bir şey dəyişmir, qalır. Sağ olun, çox sağ olun. Bəli, siz sağ olun. Təbrik edirəm. Sonuncu 5 il. Bəli, mənim sonuncu 5 il. Əgər 5 il qalsam mən, əgər sizin bu mətbuatın zəhərlərini uda-uda bundan sonra da yaşaya bilsəm, onda 5 ildə hələ yaşayacağım. 5 ildən sonra isə kim istəyirsiniz onu da seçərsiniz. Və mətbuatdan da xahiş edirəm ki, Yazıçılar Birliyinə düşman münasibəti bəsləməyin. Qərəzli yazılar yazmayın. Hər şeyi tərsinə yozmayın. Biraz obyektiv olun, biraz insafla yanaşın Yazıçılar Birliyinin fəaliyyəti. Qeyd edək ki, Anar 1987-ci ildən Azərbaycan Yazıçılar Birliyinin sədridir.